Proqramımıza sırada musiqili qonağımızı böyük bir sevgi ilə qarşılayacağıq. O, Respublikanın çox sevimli xalq artistidir, o prezident təqaüdçüsüdür. O, uzun illər Müdafiə Nazirliyinin hərbi orkestrinin solisti olaraq hər tərəfi gəzərək o vətənpərvərlik musiqiləri ilə hər kəsə bir ruh yüksəkliyi yaratmış bir xanımdır. O, pedaqoqdur, o, Bakı Musiqi Akademiyasının elmi işçisidir. Söhbət Zümrüd Məmmədovadan gedir. Şirin xatirəni saxlar mənim ürəyimdə. Doğmamsan gözəl məkan, sən ürək insana can, səndən əziz Azərbaycan, nə var mənim ürəyimdə. Şirin dastan aralanar zaman zaman, oradan içer şirin dastan aralanar zaman zaman. Deyli məcnun əhdi peyman bağlar mənim ürəyimdə. Deyli məcnun əhdi peyman bağlar mənim ürəyimdə. Doğmamsan gözəl məkan, sən ürək insana can, səndən əziz Azərbaycan, nə var mənim ürəyimdə. Loğmansan gözəl məkan, sən ürək insana can, səndən əziz Azərbaycan, nə var mənim ürəyimdə. Ürəyimdə, ürəyimdə, sən mənim ürəyimdə. Azərbaycan, can Azərbaycan, sən mənim ürəyimdə. Ürəyimdə, ürəyimdə, sən mənim ürəyimdə. Azərbaycan, can Azərbaycan, sən mənim ürəyimdə. Azərbaycanın xalq artisti Zümrüd Məmmədova, hər vaxtınız xeyir. Sağ olun. Ondan əziz bizim ürəyimizdə nə ola bilər ki? Azərbaycan. Təbii Ancaq ki. Azərbaycan. Sabahınız xeyir olsun. Sabahınız xeyir.
Zümrüd xanım, bugün bizimlə bərabər siz söhbət edəcəyik, yaradıcılığınıza yenə bir nəzər də salacağıq, gözəl ifalarınızı eşidəcəyik, amma reklamların ardından sonra bütün bunlar yeni gündə baş tutacaq. İnşallah. Əziz tamaşaçılar, biz isə reklamlara keçid alırıq. Ağçiyəmə təşəkkürlərimizi bildiririk. Ağçiyəm yaddaşlar